Ermənistanın sabiq prezidenti Levon Ter-Petrosyan başçılıq etdiyi partiyasının qurultayında bəyan edib ki, Ermənistanda keçiriləcək növbəti parlament seçkilərində nə Nikol Paşinyanı, nə də Robert Köçəryanı hakimiyyətə buraxmaq olar. Onların hər ikisi Ermənistan üçün faciədir. İkisindən birinin seçkilərdə qalib gəlib hakimiyyəti idarə etməsi ilə ölkədə daxili siyasi proseslər sabitləşməyəcək, əksinə daha da dərinləşəcək. Və əlavə edib ki, ona görə də hər üç sabiq prezidentin vahid blokdan çıxış etməsi təklifini irəli sürüb. Ancaq Köçəryan bu təklifi rədd edib. Odur ki, mənim indi əsas fəaliyyətim təkcə Paşinyanın deyil, o cümlədən Köçəryanın da qələbə çalmasına imkan verməməkdir. Levon Ter-Petrosyan onu da bildirib ki, seçkilərdə Paşinyan yaxud Köçəryan qalib gələrsə, dünya onlara güləcək. Köçəryanın hakimiyyət uğrunda mübarizəsinin əsas səbəbini açıqlayan Levon Ter-Petrosyan deyib ki, onun üçün milli və dövlətçilik maraqları önəmli deyil, ümumiyyətlə onda belə bir düşüncə də yoxdur. Onun əsas hədəfi hər vəclə hakimiyyətə gəlib Paşinyandan qisas almaqdır. Bəs bütün bu deyilənlərin fonunda Levon Ter-Petrosyanın hakimiyyətə gəlmə şansını necə dəyərləndirmək olar? Söylənən fikirlərlə bağlı politoloq Qabil Füsənli Bakı xəbəri açıqlamasında bildirib ki, Ter-Petrosyanın reytinginin Ermənistanda yüksək olduğunu zənn etmir. Onun özü Livan ermənisidir. Atası Livanda Komünist Partiyasının sədri olub. Bir şəxsiyyət kimi o Paşinyandan da, Köçəryandan da müsbət adamdır. O prezident olanda Paşinyan onun yan yörəsində hərlənirdi. Sonra Paşinyan hakimiyyətə gəldi. Onun ən böyük məsləhətçisi Ter-Petrosyan idi. Müharibədəki uğursuzluqdan sonra onun özü də Paşinyanı tənqid etməyə başladı. Nəzərə almalıyıq ki, Xocalı soyqırımı və bizim torpaqların işğalının böyük bir hissəsi məhz Ter-Petrosyanın dönəmində olub. Onu keçmişin mənəvi məsuliyyətindən azad etmək lazım deyil. O radikal deyil, normal sülhə can atırdı, amma onun istədiyi sülhün məğzində əsassız erməni iddiaları əsas yer tuturdu. Reallıq budur ki, Ter-Petrosyanın hakimiyyətə gəlmək kimi şansı yoxdur. Rusiya da buna razı olmaz. Real şəffaf seçkilər olacaqsa Paşinyan qalib gələcək. Seçkiyə Rusiya əl qatacaqsa onda ara qarışacaq. Ermənistan üçün ən optimal variant Paşinyanın hakimiyyətdə qalmasıdır. Politoloqun sözlərinə görə bölgədə sülhün təminatı üçün də Paşinyanı məqbul variant sayırlar. Ermənistanda hakimiyyətsizliyin yaranması revanşist əhval-i ruhiyyəni gücləndirə bilər ki, bu da Qarabağ problemini yenidən qaynar faziyə qaytarmış olar.